Həzrəti Əli üçün dedilər ki, başına qılınc vurublar. Təbib dedi, bu qılınca zəhər çəkib vurublar. Yəni, yaradan ölməsə zəhərdən ölsün. Xəbər saldılar ki, dedilər ki, süd gətirin, süd verək, zəhərin təsirin aradan aparsın. Açdılar qapını, gördülər ki, yetimlər düzülüb qapıda. Həzrət Əli əleyhissalamı götürdülər, aparırlar, dedi, evə çatanda dedi, məni qoyun yerə, mən ayaqlarımla gedim, qızım Zeynəb məni bu vəziyyətdə görməsin. Mən evə gedəndə məni bu vəziyyətdə görməsin. Dedi, mənim qolumdan tutun, ayağımla gedim, məni belə aparmayın. İstəmirəm, qızım məni bu vəziyyətdə görsün. Ya əmirəl-müminin, amma sənin qızın Zeynəb elə vəziyyətlər gördü ki, sənin başına zərbə dəydi, balaların başının üstündə idi. Ətrafında idi, qatilin də əli bağlı gözünün qabağında idi. Amma sənin balan Hüseyni qatili sinəsinin üstündə oturmuşdu. Sənin o qızın Zeynəb gəlib dayanıb o qatilin qabağında. Kalbimden akan gane, göz yaşlarımı katma, göz yaşlarımı katma. Orada dayanmışdı xanım Zeynəb. Orada gəldi, dayandı, məlun İmam Hüseynin sinəsinin üstündədir, əlin atdı qılınca. Xanım Zeynəb deyir, tutub bu qılıncın kəsən yerindən, ağzından tutub məlun dartır bir yana, xanım bir yana. Bu müsibəti gətirdilər Əlinin balalarının başına.